cəzalandırılırlar. Bir mənalı şəkildə dövlət tərəfindən verilən qərarlar, qanunlar vətəndaş olaraq hər birimiz üçün vacibdir, hər birimizin gözümüz üstədir. Və nəzərə alsaq ki, ələlxüsus bütün qoyulan qadağalar məhz bizim üçün deyil, bizim sağlığımız üçün hesablanıb həmin o qadağalar. O zaman niyə də mən bilmədim bunu etdim, mən bilmədim restoran sahibi filan söz dedi və s. və ilaxır sözləri ilə ovunmağa çalışırıq ki. Və bu hələ son deyildi. Nişan məclisi keçirənlərdən keçid alaraq Samux rayonunda baş verənlərə, polis şöbəsinə rayonun Kolayır kəndində yas mərasiminin keçirilməsi barədə məlumat daxil olub. Polis əməkdaşları dərhal həmin kəndə gələrək yas mərasimini başlamadan dayandırıblar. Mərasimi təşkil edilən şəxslər saxlanılaraq polis şöbəsinə gətirilib. Araşdırmalarla məlum olub ki, rayonun Kolayır kənd sakini Xaliqə Hüseynova iyul ayının 2-sində vəfat edən 96 yaşlı anası Həmidə Zeynalovanın 3 mərasimi üçün həyətində çadır quraraq ehsan vermək istəyib. Bu işdə Xatirə Hüseynovaya həyat yoldaşı İkram Abbasov, qohumları Vüsal və Ceyhun Hüseynovlar kömək ediblər. Saxlanılan şəxslər İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və karantin rejimlərinin pozulması ilə 200 manat məbləğində cərimə ediliblər.